Ömürlük məhkumların həbsxana hekayələri. Rezonansın bugünkü qəhrəmanları ömürlük məhkum olan iki doğma qardaşdır. Mikayel Taceddin oğlu Mikayelov və Bəkir Taceddin oğlu Mikayelov. Onlar bir səhvin ucbatından ən ağır cəza alaraq bir həbsxanada cəza çəkir. Gəlin bu məhkumlarla yaxından tanış olaq. Mən Mikayelov, Uca rayonunun Bərşət kəndində anadan olmuşam. 1974-cü ildənəm. Ailəliyəm, bir evladım var. 98-ci ilin dekabr ayında ailə həyatı qurmuşam. 99-un iyul ayında hadisə baş veribdi. Və 11 aydan sonra həbs olunmuşam. KPZ-də olanda bir evladım dünyaya gəlib. 3 yaşına tanım görməmişim. 3 yaşında gətirib burada görmüşəm. İlk dəfə burada görmüşəm. İndiyə kimi də elə burada görürəm. Mən Mikayelov Bəkir Taceddin oğluyum. Ucar rayonunun Bərşət kəndindən. Ailədə də 7 uşaq olmuşuq. Yəni, orta təhsilliyəm. Yəni, belə. Yəni, uşaq vaxtından Rusiyada olmuş adamım. Orada yaşamışım. Arası 9 ildən artıq yəni, Azərbaycana gəlməmişim. Yəni, Azərbaycanda olmamışam. Rusiya torpağında yaşamışam. Həbsxanada 18 il cəza çəkən bu iki qardaş bu müddət ərzində öz atalarının üzünü görməyib. Oğulları ömürlük cəzaya məhkum ediləndə Taceddin kişini infarkt vurub. Həkimlər ona həbsxanada cəza çəkən oğlanları ilə görüşməyə icazə verməyib. Beləliklə 18 il övladlarının üzünü görməyən ata bu dərdə dözməyib, elə bu yaxınlarda dünyasını dəyişib. 18 il o bizim üzümüzü görmədi. Çünki o ata fikirləşmirdi ki, mən cinayətkar böyüdürəm. O onu fikirləşmir ki, mən cinayətkar böyüdürəm. O zəhmətlə, halal zəhməti ilə evlad böyütmüşdü. Axırda elə oldu ki, böyük oğul mənəm. Bütün ümidlərim puç elədi. Can atırdı, hər görüşə gələndə bura, ildə 2 dəfə, 3 dəfə gəlirlər yanımıza bura. Həmişə can atırdı gəlmə, o infarkt keçirdiyinə görə həkimdə icazə vermir ki, belə yerə gəlsin, gəlib burada dünyasını dəyişər də, o biabrıs olardı. Belə helən ki oldu. Son vaxtı da bura görüşə gəldilər, uzun müddət deyə gəldilər, 4 ay bundan qabaq, elə içəri girə-girmək xəbər gəldi ki, bəs qaydındalar. Elə onunla da getdilər keçimdə də, bizə deməli, bir də gəldilər burada deyirlər bizə. Bəkir orta məktəbi bitirdikdən sonra 9 ildən çox Rusiyada olub. Elədiyi müəyyən xətalara görə o Rusiyadan Azərbaycana deportasiya olunub. Bir müddət sonra bu hadisə baş verib. Özünün də boynuna aldığına görə Bəkir bir neçə nəfərlə əlbir olub cinayətlər törədib. Amma bu hadisələrin heç biri ölümlə nəticələnməyib. Hadisə baş verəndə elə bil, mən oradan deportasiya eləmişlər. Woodward eləmişlər, yəni 2 illik. Yəni, Rusiya torpağına girmək olmaz. Həm Əlfədə mən gəldim Azərbaycana, yəni onlar da bir ilə yaxın idi. Bir ildən sonra elə bil ki, bu hadisə baş verdi, bu ölüm hadisəsi baş verdi. Ora qədər olmuşdu, mənim məsələn cinayətim olmuşdu belə, amma ölüm yad yox. Belə, yəni 5-3 nəfərlə nəyəsə başqa cinayət işi yadı olmuşdu, amma ölümdür, yəni, güclü nəsə bir başqa bir şeydir, olmamışdı. İndi keçək əsas məsələyə. Bu iki qardaşın həbs olunmasına səbəb olan cinayətə. Ucar rayonunun Bəlkişad kəndində yaşayan Mikayel tez-tez Bakıya satmaq üçün meyvə-tərəvəz aparırmış.
Həmin vaxt qardaşı Bəkir də Bakıdaymış. O təsadüfən Mahir İsmailov adlı dostu ilə rastlaşır. Həmin adamla görüşəndən sonra ona ucara qayıtmaq istədiyini deyir. Mahir, mən də dostumun maşını ilə rayona qayıdıram deyir. Maşında boş yer olduğundan Bəkir qardaşı Mikayılı da götürüb yola çıxır. Elə onların həbsinə səbəb olan hadisə də yolda baş verir. Bir dostum geldi, bunu bir iki dəfə görmüşdüm. Mən bir dəfə gəldim Bakıya, başqa bir yerdən gəldim Bakıya, yorunu qoyum. Gəldim, gördüm evdə, qardaşım oradadır Bakıda. Burada bir də kənddə yerdə olmamışsan, bir iki ayda olmamışsan, evdəkilər nə rahat. Ondan əlaqədər getmək istəyirik kəndə. Mən Bakıya getmişdim, meyvərimi varıb satmışdım mən. Qohumun evinə getmişdim. Bunlar da orada Bakıda idilər. Deyilə kəndə girik, gedir. Sonra deyilə bizim evə getirdilər bunlar. Mən də fikirləşdim ki, bu tanımadığım adam da bu evə gedirsə, niyə mən evə getmirdim, mən evdə ailəm edirdim. Mən də oturdum buranın maşına gəldim. Gəldim, o başqa, hadisədir, bax, belə başqaydı. Heç nədən xəbərim olmadı. Yaxın adam vardı şəhərdə. Getdim onu tapmağa. Elə oldu ki, yolda orada həmin o adamı tapmaq istəyəndə ki, yəni uşaqların maşınla gedək də, maşınlarla gedək. Mahir ilə rastlaşdıq. Mahir gəldi elə dedi ki, gedək də, yəni qoş. O, biz Bərdəyə gedirik. Mən də qardaşımı götürüb onu gedək də. Bax, belə yol yoldaşı olduq. Həmin o dünyasının dəyişəni mən birinci dəfə idi gördüm. Yəni tanış, bunlar tanışdı. O, mənim o, indi mənlə Padela gedən oğlan, onlar tanışdı. Yol yoldaşı olduq. Bunların yolda sözləri çəpləşir. O bunun üstə bıçaq, bu da onun bıçağına vurdu və sıram. Elə bir ki, bizim kəndə dönəndən sonra 9 kilometr yol getməz. O maşınlar da çalıya çökəyə düşür, o hadisə, o yerdə elə bir ki, cümdü, aldı getdi şoförü orada, elə isporaşdı, əvvəldən isporaşmışdı, elə orada tap-tap bıçağı çıxartdı, soğdu. Bir dənə bıçaq vurdu. O da düşüb ürəyinə, o da qalıb yerində. Hə, o bir hadisə baş verdi, o hədisə belə ölmüşdü, ölməmişdi. Amma biraz qabağa gedən sonra mən düşüb qaçdım maşına. Ondan sonra da heç nə bilmədi. Ondan sonra bunlar istintada da elə gedir, yəni ikisi gedirlər bunlar. Oradan vanim mənlik dövürdü, mən görməmişdim. Yəni, qardaşım oradan yola saldı, çıxdı, getdi. Həli, mən orada demişəm ki, aparaq, yəni gedək, aparmışıq, harası bunu atmışıq. Atmışıq. Və sıramı çıxıb getmişik. Bəkir deyir ki, hadisənin olacağını hiss eləsəydim, qardaşımı özümlə götürməzdim. Söhbət zamanı səmimi olmağa çalışan bu ömürlük məhkum, maşında olanda narkotik maddədən istifadə elədiyini də gizlətmir. Sizə dediyim ki, mən Bakıya gəlmişdim, yorunu qeydim. Neçə gün idi, yatmıyordum, yorunu qeydim. Birinci nəfərlərlə görüşmüşdüm, söhbət olur. Yəni, mən yorunu qeydim. Arxada uzanmışdım. Mən prinsipial, harasa gedəndə maşında qarşıda oturmaram, arxada otururam. Çəkmişəm, arxada uzanmışam. Yəni, bəlkə də heç onu çəkməsəydim, mən yuxu tutmazdı, bu söhbətdə aylardım, bəlkə də reaksiya verərdim. Mən yatmışdım. Ayıldım ki, qardaşım qapı açıqdır, qardaşım mən qolumdan sirkəli ki, dur, da vur. Orada elə ciddi söhbət olmuyor. Çox. Prosta elə bir söhbət olub ki, aralarında bu söhbət olub. Bu, bunu bəs sözlə işlədib, o buna aralarında mübahisə yaranıb. İki dəqiqə olan şey olub. Onunla da əlaqədar bu hadisə baş verib. Mən bilsəydim ki, orada cinayət xarakterli hər hansı bir, hətta söhbət olacaq, mən qardaşımın yanında götürməzdim. Bəkirin iddia elədiyinə görə mərhuma bir bıçaq zərbəsi vurulub. Amma bu zərbə ölümcül olub. Onlar meydi gizlədib, mərhumun maşınını yolun kənarına ataraq hadisə yerindən uzaqlaşıblar. 11 aydan sonra hadisənin üstü açılıb və həmin ərazidən mərhumun qalıqları tapılaraq öz doğmalarına təhvil verilib.
Bu o tərəflərdə çolluq, qamışlıq deyilən yerlər, sahələrdir orada, oradılar. Məsələn, yay vaxtı idi. Atdıq ora, çıxdıq getdik. Orada sahələr vardı. Mən sonra fikirləşirdim ki, bəlkə onu tapalar. Yəni, kimsə görə iyidən, qoxdan, yəni, kimsə bilər yerin, bəlkə. Tapılmadı. Yəni, bilinmədi, yəni, belə-belə şeylər olur. Hadisə üstü açılıb, 11 aydan sonra açılıb, meydin, yəni, bu qalıqları tapılıb orada. Həmin cinayətin üstü hadisədən 11 ay sonra təsadüfən açılır. Bəkirin cinayətkar dəstəsindən ələ keçən bir nəfər həmin qətl haqqında hüquq mühafizə orqanlarına məlumat verir. Cinayətin istintaqı sona yetəndən sonra məhkəmənin hökmü ilə Mahir İsmayılov, Mikail və Bəkir Mikailovlar ömürlük cəzaya məhkum olunur. 11 ay keçir üstündən. Cinayətin üstü açılır və biz tutuluruq. Məhkəmədə də durdu adam, sözün üstə durub. Yəni, sözün üstə durub yox, elədiyi cinayəti deyir. Bir var, nəyəsə söz verirsən deyəsən, bir var, elədiyi cinayəti. Bu, elədiyi cinayəti durub məhkəmədə danışır. Bəkirin cinayətkar dəstəsindən ələ keçən bir nəfər həmin qətl haqqında hüquq mühafizə orqanlarına məlumat verir. Bəs görəsən, bu 11 ay müddətində Mikail nə düşünüb? Baş vermiş, amma üstü açılmamış ölüm hadisəsi ona əzab verməyib ki. Bu, üzr istəyirəm, yəni, ailə həyat qurmuşum üçün heç nə fikirləşə bilmirəm. Elə ancaq gözümə qabandı idi. Heç nə. 11 ay elə fikirləşə bilmirəm. Özü elə bir ixtima da gəlmişdi, mən bir də evdə olanda bu bular tutulmuşdular. Vatlan din mənatda gələr, öz dəzən ömrə gələr. Elə bir ki, fikir məhirə gəlmək, elə demişdim ki, həyət. Bəkirin dediyinə görə, cinayətin birbaşa iştirakçısı olan Mahir İsmayılovun onun dəstəsinə aidiyyatı olmayıb. O söhbət zamanı hadisənin gah əvvəlinə, gah axırına qayıdaraq hər bir detal haqqında ətraflı danışmağa çalışırdı. Nə bu, nə Mahir olmayıb, bizim dəstəmizin üzvü olmayıb. Sizə söhbətdir, bəzi şeylərdir, onlara baxarıq. Bir 6-7 nəfər olub. Onların içində bu söhbət olub, açılıb onların içində. Biz 2 nəfər bilib o söhbəti. Bizim dəstə tutulan vaxtı bu ölüm işdə açılıb. İndi bizim dəstə quldurluqla əlaqədə tutulub. Onlar çoxdan çıxıblar, ölən ölüb, yaşayan indi çöldə yaşayır, ailəli adamlardır, hamısı 9 il, 8 il, 10 il iş aldılar, mənlə tutulan uşaqlar. Mikailin dediyinə görə, yuxusuz olduğundan bütün yol boyu maşında yatıb və hadisənin baş vermə səbəbindən xəbəri olmayıb. O, məhkəmədə öz cəzasını işləndə, yəni ömürlük cəzaya məhkum olunduğunu işləndə inanmayıb və uzun müddət özünə gələ bilməyib. Çünki o, ən ağır cəzanı gözləmirdi. O, üzümə baxa-baxa, demək ki, ailəlisən, dedim, bəli. Evladın dünyaya gəlib, dedim, bəli. Ondan sonra heç yarım saat çəkmədi, o təzim mənə ömrü yoxuma, hələ də gözüm qabanı yoxdur. O, bir ölüm idi orada. Bəkir subaydır. Çünki azad həyatda sözün əsl mənasında azad olub. Özünün dediyinə görə çöl adamı olub. Təsərrüfat adamı olan qardaşı Mikaildən fərqli olaraq evə eşiyə yığışmayıb. Cavanlıq səhvləri onun təkcə arzularını yox, bütün həyatını puç eləyib. Təkcə özünün yox, həm də doğma qardaşının. Burada ömürlükdə bir neçə qardaş oturur. Bir neçə qardaş oturur, yəni onlar bilər. Başqa adam bilməz o qardaş dərdin, ömürlükdə oturan qardaşın dərdin, başqası bilə bilməz. Ancaq o dərdi çəkən adam bilər. Mikail evlidir. O həbs olandan az sonra qız övladı dünyaya gəlib.
İndi uşağının 18 yaşı var. Mikail deyil ki, kızımla tez-tez telefonla danışmasam ürəyim partlayar. Arzu adlı bu uşaq azadlıqda atasını görmədiyindən həbsxanada görüşə gələndə əvvəlcə ona əmi deyirmiş. Əvvəl əmi deyirdi mənə. Yani uzun müddətdir götürdü, onu uzun müddətdir görüşdü, ilk dəfə ata sözüm orada işitdi. Böyük 7-8 yaşlarının gizlətlər, deyirlər, atam bazardadır, gələcəkdir. Hər gələn deyib, bazardan nə vaxt gələsin, Burada 7-8 yaşlarının satanları da gizlətməlidir, rahat yani, deməlidir. Ona sövbüldü. Hər həftə danışıram, hər həftə. Onun bir gün danışmasam, ürəyim partlayırsa da. Hər həftə onun səsini işitirəm, onunla rahatlaşıram. Yani, nişanlıdır. İnşallah bir iki ildən sonra, bir ildən, iki ildən sonra yani toy olar. Allah köməyiniz olsun. Gəlir bura, gəlir görüşü gedirəm. Mikail 18 ildir həbsdədir, yeganə övladının. Arzu adlı qızının nişan mərasimi olanda onun hansı əzablar çəkdiyini təsəvvür eləmək çətin deyil. Həbsxana rəhbərliyinin yaratdığı imkandan istifadə edən bu ömürlük məhkum qızına zəng eləyərək bir ata kimi ona öz ürək sözlərini bildirib. Özüm belə canlı ilə bir başa qoşuldum ora. Yarım saatlik elə oturdum orada danışdım elə. Həmin günün yanında zəng elədim, özüm iki evə çıxdım zəng elədim dalbadan. Yani ki, bütün orada nə varsa hamısını danışdım, hamısını. Özümlə də. Əlbəttə ki, burada şərait yaratdıra mən çıxdım danışdım. Nə deyir, həyatda. Körələrsən ağlayır, hamı ağlayır. Mən nə onun evladı qarşısında, nə onun ailəsi qarşısında, nə onun özü qarşısında. Mən bir ömür, mən borçluyam. Çünki mənə görə Mikail deyir, əsas cəzanı biz yox, evdəkilər çəkir. Bizim işimiz dörd divar arasında oturub gözləməkdir. Maraqlıdır, azadlığı həmişəlik itirən bu ömürlük məhkumlar nəyi gözləyir? Əsas cəzanı ola çəkirlər. Bizə nə var, biz oturub dörd divarın arasında gözləyirik. Amma əsas ola görüşməyə gözləyirsən, nə deyirəm. O gəlib, o deyəndə ki, hazırlaşdığında o elə bir ki, illər gəlir götür gözünün qabağını. O yarım saat, 10 dəqiqə illərə sönür də, onu gözləyirsən ki, gəlib görüşəsən. Görəsən, iki doğma qardaş həbsxananın bu qapalı məkanında necə dolanır? Mikail zindan həyatı yaşadığına görə öz qardaşını qınıyırmı? Qanun bu qardaşların bir kamerada cəza çəkməsinə qadağa qoymur. Amma onlar bir kamerada olmaq istəmir. Yaxşı, biz düzdür, ayrı-ayrı oturur. Əvvəldən bir yerdə oldu, sonra özümüz ayrıldı ilə. Görüşəyə çıxanda bir yerə çıxırıq. Söhbət şiddətdə, üç gün elə bir yerdə oldu, danışırıq, güldük. Mən bu uşağı mən nə vaxt görürəm, mən həftələrlə yata bilmirəm. Bir yerdə olması yox, sıxıntı olur keçirir, ona görə adam istəmir. Adam sıxılır. Ki gözün qabağında demiş. Amma ayrı olma yaxşıdır. Ömürlük məhkumlarla söhbətin sonunda ənənəvi olaraq birdən azadlığa çıxsan, həbsxanadan birbaşa hara yollanarsan sualını veririk. Çünki azadlıqdan bir dəfəlik məhrum olan ömürlük məhkumların bu suala verəcəyi cavab bizim üçün çox maraqlıdır. Birbaşa evimizə hara gedir. Ailənin balamın yanına. Anamın yanına. Təbii ki, ilk növbədə polis bölməsinə gedirik. Çotur duracaq. Ondan sonra da gəlib evimdə işim, anamın yanı gedir. Sonra da gedib inşallah Allah qismət eləyər. İnşallah atamızı məzarını ziyarət eləyərik. Əgər qismət olarsa, inşallah.
Həbsxananın uzun gecələrində Mikail görəsən ən çox nə haqqında düşünür? Bura düşməkdə ən çox o kimi günahlandırır. Dediyinə görə gördüyü yuxuları çox vaxt Çin olur. İnsan nə düşünür? Ailəsinin uşağını düşünür, baba, əzizlərini düşünür. Düşünür, yatırsın da. Bu bir sürü yatırsan da gözün qovan, yalnız yuxularda da onları görürsən. Bak, bu gecə mən səmimi deyim, bu gecə mən anamı görmüşdüm bir qədər. Gördüm, evladımı gördüm, anamı gördüm. Gördüm, bak, belə bir yerdə oturmuşuq, yüzbəyəz balamla, deyim, gəlin burnum belə-belə başlarımı oynatma. Bak, bu imiş. Yuxum, hə, yuxum, bak, gəl, səhəsə oturur, yanımda nə danışdım ki, mən yuxumu görmüşüm. Görüm, anamı görüm, anam o çıxdı, görüm bir-bir girirlər, çıxırlar, belə adam çoxdur. Amma təhlükə qoydular, evladınla kimsə oturub söhbət edirdi belə. Gəlin burnum başlayan belə oynatma, ayıldım yuxudan. Ki, bak, mənim yuxum buymuş, gəlin günlərim bura çıxdı. Evet, yuxum görsən, yuxuda, yuxuları orada görsən, hamısı Çin olsun da var ki. Ömrünün böyük bir hissəsini həbsxanada keçirən, elə qalan ömrünü də burada keçirməyə məcbur olan bu ömürlük məhkum, görəsən bu ağır həyatdan bir ibrət dərsi götürürmü? Çox uzağa getməyim. 10 il bundan qabağa cavan vaxtından götürək. 10 il bundan qabağa mənə gəlib, mübariz müəllim gəlib və yaxud türmə rəhbərliyi gəlib mənə desəydi ki, gəl çəkiliş çək. Gəl, bu kameranın qarşısında dayan. Mən heç nə baxmayaraq, heç vaxt razı olmazdım. Yəni, mənim təbiətimə, həyatıma zidd olan bir şeylər idi. Peşmanım ki, ona görə ki, gələn mənə heç kimin sözünə qulaq asılmıyordum. Getmişdim, gəl belə öz evimdə işimdə oturuyordum. Başım sarbaşa, işimə gücüm gibi. Heç kimə. Azadlıq mənim üçün həm hər şeydir, həm heç nədir. Azad həyatda iki qardaşın əl-ələ verib, hər hansı sahədə çalışması başa düşüləndir. Onların bir yerdə olmaları çox vaxt uğur gətirir. İki qardaşın həbsxanada əl-ələ verib cəza çəkməyini təsəvvür eləmək çətin olsa da, bu real faktdır. Mən bugün, bilsəm ki, bugün qardaşımı açıb buraxırlar, mədisələr sənə güllə verdik, mən ona razıyam. Amma o ölümü mən eləməmişəm. Amma biləm ki, Zamin, mənim qardaşım çölə çıxacaq, azadda olacaq. Mənə güllə veriləcək. Mən sevincimin həddi olmaz. İnşallah yaxşı olar, inşallah. Bu da iki ömürlük məhkumun, iki doğma qardaşın, Mikail Tacəddin oğlu Mikailovun və Bəkir Tacəddin oğlu Mikailovun həbsxana hekayələri. Onlar bir səhvin ucbatından ən ağır cəza alaraq bir həbsxanada cəza çəkir. Bu məhkumların cəzası iki qatdır. Çünki hər gün bu qardaşlar bir-birini həbsxanada görüb, olmazın əzəbini çəkir. Elə bu səbəbdən onlar bir kamerada qalmaq istəmir. Onların bu cəza və əzabı ömür boyu davam eləyəcək. Çünki onlar ömürlük məhkumlardır. Rezonans göstərdi. Allah göstərməsin.